Vətən müharibəsi şəhidi Sehriman Rəhmanoğlu Əliyevin anım mərasimində şəhidin ailəsi ilə bərabər Füzuli rayon icra hakimiyyətinin səfərbərlik və hərbi xidməti çağırış üzrə dövlət xidmətinin Füzuli rayon şöbəsinin əməkdaşları, məktəb kollektivi, döyüş yoldaşları, qazilər, veteranlar, kənd sakinləri iştirak edib. Öncə şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Çıxış edənlər Sehrimanın vətənpərvərliyindən və döyüşlərdə göstərdiyi şücaətdən söhbət açıblar. Bildirilib ki, Sehriman Əliyev 1990-cı il aprelin 17-sində Füzuli rayonunun aşağı Yağlıvən kəndində anadan olub. Hələ yeni yetmə çağlarından hərbiyə maraq bəsləyən Sehriman 2008-ci ildə də həqiqi hərbi xidmətə ruh yüksəkliyi ilə yollanıb. Xidmətini müvəffəqiyyətlə başa vuraraq ordu sıralarından təxris olunan Sehriman bir müddət mülki işdə çalışsa da 2016-cı il aprel döyüşlərindən sonra öz işindən imtina edərək könüllü olaraq ordu sıralarına qayıdıb. Həm də hərbi hissəsində müddətdən artıq hərbi qulluqçu olan Sehriman tankçı kimi vətən keşiyində dayanıb. Vətən müharibəsi başlayan gündən döyüşlərdə şərəflə iştirak edən igidimiz cəbhənin yarılmasında xüsusi igidliklər göstərib. Cəbhədən gələn ilk qələbə xəbərində Sehrimanın da payı olub. 29 sentyabrda Füzuli rayonunun Yuxarı Əbdürrəhmanlı kəndi istiqamətində gedən döyüşlərdə Sehriman Əliyev qəhrəmancasına döyüşərək şəhidlik zirvəsinə ucalıb. Oğul vətən üçündür. Biz bilirdik ki, axır əmbər belə olmalıdır. 30 ildir biz yol gözləyirdik. Nə vaxt bizim uşaqlar gedəcək müharibəyə, bu erməniləri torpağımızdan çıxardacaq, biz rahat nəfəs alacaq. Getdi, bir dəfə yaralandı, bir elə komandir ona minnət eləyibdi ki, Seyirman, get bax, xəstəxanada yat deyə danışa bilmirəm. Deyib, yox. Mən gedəcəm, mən torpağımı alınacam, mən canımı qoyacam bu yolda. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.